Rusiyanın Ukraynaya hücumları fonunda Donetsk bölgəsi güclü ateşə tutulub, Toresk şəhərini hədəfə alan hücumlarda isə 6 nəfər həyatını itirib. Müharibə meydanında döyüş davam edərkən, Rusiyanın müdafiə naziri Sergey Şoygu Ukraynaya gözlənilməz səfər edib. Ukraynada isə kritik vəzifə dəyişikliyi edilib. Müharibənin 145-ci günündə yaşananlar barədə daha ətraflı. Rusiyanın Ukraynaya hücumları fonunda Donetsk bölgəsi güclü ateşə tutulub, Toresk şəhərini hədəfə alan hücumlarda isə 6 nəfər həyatını itirib. Müharibə meydanında döyüş davam edərkən, Rusiyanın müdafiə naziri Sergey Şoygu Ukraynaya gözlənilməz səfər edib. Ukraynada isə kritik vəzifə dəyişikliyi edilib. Müharibənin 145-ci günündə yaşananlar barədə daha ətraflı süjetdə. Ukraynanın şərqindəki Toresk şəhərinin atəşə tutulması nəticəsində 2 mərtəbəli bina dağılıb, orada sığınan 6 mülki şəxs həlak olub. Ukraynanın fövqəladə hallar üzrə dövlət xidmətinin məlumatında bildirilib ki, 3 nəfər xilas edilib. Hazırda sağ qalanların axtarışı davam etdirilir. Rus əskərləri xüsusilə Donbas bölgəsində hücumlarını artırarkən, Rusiyanın müdafiə naziri Sergey Şoygu Ukraynaya gözlənilməz səfər edib. Şoygunun Rusiya qoşunlarının müharibədə əldə etdiyi irəliləyişləri nəzərdən keçirmək üçün bölgəni ziyarət etdiyi bildirilib. Nazir səfəri zamanı Ukrayna qüvvələrinin Donbas bölgəsinə hücum ehtimalını aradan qaldırmaq üçün lazımi göstərişlər verib. Müdafiə Nazirliyi də Kiyev rejiminin Donbasdakı mülki infrastruktur və yaşayış məntəqələrinə hücum etməsinin qarşısını almaq üçün addımlar atılacağını təsdiqləyib. Rusiya Ukraynanı mülki infrastruktura hücumda günahlandırsa da, Ukrayna Müdafiə Nazirliyinin sözçüsü Aleksandr Motizyanik bildirib ki, Rusiya raket hücumlarının çox azı hərbi infrastrukturu nişan alır. Vurğulayıb ki, qarşı tərəfin zərbələrinin 70%-nin hədəfi mülki yaşayış məntəqələridir. Bu arada Ukrayna prezidenti hökumətin tərkibi ilə bağlı kritik qərar verib. Volodimir Zelenski baş prokurorun ofisinin rəhbəri Irina Venediktova və Ukrayna Təhlükəsizlik Xidmətinin rəhbəri İvan Bakanovu vəzifələrindən azad edib. Bildirib ki, indiyədək prokurorluq və digər hüquq mühafizə orqanları işçilərinə qarşı vətənə xəyanət və kollaborasiyanizm maddəsi ilə 651 cinayət işi açılıb. Cinayətlərin çoxluğu təhlükəsizlik orqanlarının rəhbərləri üçün ciddi suallar doğurur. Zelenski onu da əlavə edib ki, 60-dan çox hüquq mühafizə orqan əməkdaşı işğal olunmuş ərazilərdə qalıb və Kiyevin maraqlarına zidd hərəkət edir. Ukrayna prezidentinin sözlərinə görə buna görə məsuliyyət idarə rəhbərinin üzərinə düşür. Premyer-ministrum Kanada Prokurorluq, İbtidai İstintak və digər hüquq mühafizə orqanları əməkdaşlarının fəaliyyətinə görə bugünədək 651 cinayət işi qeydə alınıb. O cümlədən Ukrayna Prokurorluğunun və Təhlükəsizlik Xidmətinin 60-dan çox əməkdaşı işğal olunmuş ərazidə qalıb və dövlətimizin əleyhinə işləyirlər. Ukrayna Təhlükəsizlik Qüvvələrinin əməkdaşları ilə Rusiya xüsusi xidmət orqanları arasında aşkar edilən əlaqələr aidiyyatı rəhbərlər qarşısında çox ciddi suallar yaradır. Bu sualların hər biri lazımi cavabı alacaq. Bu gün mən baş prokurorun vəzifəsindən azad edilməsi və Ukrayna Təhlükəsizlik Xidmətinin rəhbərinin işdən çıxarılması barədə qərar qəbul etdi. Zelenski yeni təyinatlarla bağlı müvafiq qərar da imzalayıb. Qərarı əsasən, Ukrayna Təhlükəsizlik Xidməti rəhbərinin birinci müavini Vasili Malyuk xidmət rəhbərinin səlahiyyətlərini müvəqqəti icra edəcək.